Bir gözəl qonağımız var. Gənc müğənni, istedadlı müğənni Rauf buradadır. İstəyərdim onu dəvət edək. Rauf, buyur gəl. Bugün onun ad günüdür. Şad günüdür. Alqışlayaq da Rauf. Mikrofon verin mənə. Hoş gəlmisən Rauf. Rauf həqiqətən Rauf tortu ilə gəlir, özü gözəl tortu ilə. Təşəkkür edirəm, çox sağ ol. Bütün burada əyləşən müğənnilərimizi salamlayıram. Biz de seni, yok ay, gitme burada yanıra. Sizin için gözler bir bölgeye gelin. Zahide Hanım'ın, Zeynep canım kardeşim Rauf. Uzun ömürcan sağlığı arz edelim. Dünya TV'nin emektaşlarına, rehberliğine derin teşekkürümüz ederim. Teşekkür ederim. Biz de Rauf'u tebrik ederiz. Rauf'u tortu keseceğiz birazdan. İşlerinde uğurlar olsun. Tortu keseceğiz. Zahide Hanım'ın ifa gelecek. Buyur eyleşin. Zahide mənim sevdiyim mahnımı. Ha, təbii ki, mən onu efirdə ifa etməmişə mahnımı. Saxlamışdıq ki, klip çəkəcək. Senari dənlərin çıxanımındı. Görürsünüz, bu biz ikvərisində ekskluziv olacaq Zahide hanım. Gək ki, bunu oxu, oxu, başsız oxuyum da. Gəlin Zahide hanım, gəlin. Rauf, təbrik edirəm ad günü, hələ ilkmanım sən şərəfə səslənmiş. Saniyeleri sayram, seni görmek için bu dünyadan geçerim.
Zahide Hanım, kim bəstəliyib bu mahnını, nə gözəl mahnıdır? Mən. Gözəl gününüz olsun. Həqiqətən Narınç xanımın zövqünə bugün inandım. İstəyərdim, bax, Rauf bayaqdan gəlib oturub, ona da bir yer verək, ifa. Yox, Zahide Hanım, qoy Rauf davam eləsin. Rauf'u təbrik edirik. Təbrik edəcəyik axıb. İfasıyla gəlsin. Sonda... Nə oxayacaq bizim özü? Buyur, Rauf. Zahide Hanımdan olacaq. Buyur. Tutulsa aydın her zaman
güneş doğsa tufan, tutulsa aydın se zaman, ayrı olsa bütün cahan, ayrılmaz ayrılmaz. Batsa güneş doğsa tufan, tutulsa aydın se zaman, ayrı olsa bütün cahan. Ayrılmar gayrılmar biz. Ayrılmar gayrılmar biz. Hayır, teşekkür ederim. Desen Zahide Hanım mahnısıdır. İcazı almışsan Rauf Zahide Hanım'la. Bəli. Çok güzel ifadeydin. Təbrik ederim sana. Bu mahnı mənə çok uğur verir. Buyur Zahide Hanım. Bu mahnı mənə çok uğur verir. Ne güzel. Rauf'u istedim. Təbrik edin. Rauf. Bunu... Tortu gətirəndə onun yanında gətirməmsən. O bir həfi büs deyib birində oradan. Təbrik edirik işlərində uğurlar. Zeynəb xanımdan bir gözəl ifa gəlsin. Mən təbrik edirəm səni, uğurlar diləyirəm. Yandırdım. Yenə qadınlar, yenə qadınlar. Zeynəb xanımdan ifa gəlsin. Təbrik edirik Rauf, təbrik edirik. Sizi təbrik edirik, işlerinde uğurlar arzu edirəm Rauf sənə. İnşallah.